Hər tərəfli normallaşma istiqamətində növbəti addımları müzakirə etdiyim Bakıdan və İrəvandan qayıtdım. Bunu Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyvaklar X sosial şəbəkə hesabında yazıb. Azərbaycan və Ermənistan üçün müsbət və razılaşdırılmış gündəliyə sadiq qalmaq vacibdir. Bunun bu ayın sonunda Brüsseldə keçiriləcək yüksək səviyyəli görüşdə möhkəmlənəcəyini gözləyirik deyə Toyvaklar qeyd edib.